Uşaklar, yolcu için düzler. 1, 2, 3. Alkış, alkış. Ay ne güzel görüntü Elçin Bəlim, hoş gördük. Əziz izleyenler, Göranboyda çok maraqlı bir ənənə var ki, rayon gənclərindən təşkil olunmuş bir kütlə vaxt aşırı istirahat məkanlarında, parklarda, ictimai yerlərdə kütləvi rəqs təşkil edirlər rayon mədəniyyət ve turizm şöbəsinin təşəbbüsü ilə ki, biz de eşidən də rayonda olduğumuz hafta sonu günündə məhz həmin rəqs həyata keçirdəcəklər dedik, gələk görək bu rəngli görüntülərə şahid olaq. Elçin Məlim, nə tərs? Sağ olun, çox sağ olun, hoş gəlirsiniz. Göranboy rayon Uşaq İnsanət Məktəbinin müəllimi. Bəli, bəli. Qardaşımızın əziyyəti, zəhməti böyükdür bu kütləvi rəqsin ərsəyə gəlməsində. Bizim üçün də nə xoş təsadüf ki, bizim baxlarımız üstə düşdü, sizin bura gəlməyimiz, sizin bura gəlməyimiz. Eyni zamanda da biz uşaqlar da çox sevinər ki, bu iş siz işıqlandırırsınız. Bak, yaxşı, uşaqlar, gəlin, adınız çəkilmişkən, sizin bir keyfinizə halınızı soruşun. Nə tərsiz? Çox yaxşı. Həmişə yaxşı olasın. Məlim, komandanıza nə qədər uşaq var? 30 nəfər olar, 30-a 40-a yaxın olar, tam dəqiq deməsək də. Yaxşı, hansı cür rəqslər daha çox oynayırsınız? Oynayırlar daha doğrusu. Hələ ki, xarici rəqslərə üstünlük vermişik. Yeni başlamışıq, yəqin ki, inşallah gələcəkdə indi daha da profesyonallaşdırarıq. İndi inşallah özünüz tamaşaçılar qiymət verərsiniz. Biz və tamaşaçılar qiymət verəcək. Söhbət ondan gedir ki, belə kütləvi rəqslər üçün ictimai yerlər, ictimai məkanlar, parklar gözəl seçimdir. Bəli, bəli. Göranboyda belə bir ənənə yaratmışsınızsa çox sağ olun. Siz sağ olun. Yenə də xoş gəlibsiniz. Özünüz neçə ildir rəqslə məşğulsunuz? Rəqs müəllimi kimi? Mən müəllim kimi 6 ildir məşğulam. İnsanət məktəbində nə vaxtdan işləyirsiniz? Yox, İnsanət məktəbində 4-cü ilim olacaq inşallah Göranboyda. Bəs toplaşan gənclərimiz Göranboyun özündə yaşayırlar, yoxsa kəndlərdə yaşayırlar? Kəndlərdə? Hansı kənddə yaşayanlar var? Adın desin, bir adın çəkək. Adın deyin kəndin. Rəhimli, siz hansı? Şahməmmədli kəndi. Adı çəkilən kəndlərə salamlar. Başqa kim kəndin demək istəyir desin, demək istəmir. Seçim sizindir. Yaş aralığı? Necə? Safkürdə salam söyləyir o xanım. Yaş aralığı nə qədərdir? 16 yaşdan yuxarı. Lap gözəl. Uşaqlar, bizim üçün də rəqs eləməyə hazırsınız. Özünüz özünüzü alqışlayın, başlayın.
para allá, moviendo la cintura, pam, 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 piernita para aquí, piernita para allá, moviendo la cintura, pam, pam, pam. El Chespo, dance, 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 música de otro planeta. Genio. Dance, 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 dance. Əziz yolçu tamaşaçıları, indi də bizi tanıyın, Coranboy idmançılarını. Dəyərli idmançı dostlar, onsuz da sizləri tanımaq üçün yola çıxmışıq. Sizlər üçün bölgələrimizi, bütün rayonlarımızı kənd-kənd, şəhər-şəhər, rayon-rayon gəzirik ki, sizin kimi dəyərli dostlarla tanış olaq həm özümüz, həm də tamaşaçılarımız. Dəyərli dostumuzun dediyi kimi indi də Coranboy idmançılarını tanımaq zamanında. Nətər siz dəyərli idmançılar? Yaxşı. Az əvvəl dediyim kimi, çox maraqlı ənənələrimizdən biri də məsk etdiyimiz bölgələrdə dəyərli idmançı dostlarımızı ictimaiyyətə tanıtmaqdır ki, sırada Coranboy idmançıları var. Ən gözəl bilgi xəzinəsi məhz bu sahənin başında duran insanlardır. Eşad müəllim, rayon gənclər və idman idarəsinin rəisi. Siz nədərsiniz? Çox sağ olun. İlk öncə Coranboy rayonunda sizi salamlayırıq bütün Coranboylar adından. Xoş gəlmişsiniz deyirik. Bəli, bugün Coranboy idmançıları artıq bilirsiniz ki, hava isti olmasına baxmayaraq burada toplaşmışıq. Yəni, müxtəlif idman növləri rayonumuzda fəaliyyət göstərir, idarəmizin bölmələri fəaliyyət göstərir. İdarəmizin nəzdində Uşaq Gənclər İdman Məktəbinin idmançılarıdır, hal-hazırda gördüyünüz bu yığışmış idmançılar. Böyük bir idmançılar ordusudur. Bəli, demək olar ki, bu bir hissəsidir, yəni ki, çox az bir hissəsidir burada yığılanlar. Daha çox hansı idman növlərinə Coranboyda maraq var? Coranboyda demək, hal-hazırda olimpiya vidlərindən ağır atletika, judo, sərbəst güləş, Yunan-Roma güləşi idman növləri fəaliyyət göstərir. Yəni, bugünkü gündə bunların bu idman növləri üzrə kifayət qədər nailiyyətlərimiz vardır. Kərim müəllim əməkdar məşqçimizdir, ağır atletika bölməsinin Məllimin neçə yaşı var, üzr istəyirəm? 58. 58 yaşında dəyərli ağsaqqalımız həm əməkdar məşqçisi və eyni zamanda, bayaq dediyim kimi, yan-bayan durub 17 yaşlı idman ustası. Halal olsun. Bu müəllimin yetişdirmələridir. Məşqçi müəllimlərimizdən Zülfüqar müəllim, yəni... Başınızı tərpədin ya, əl elin tanıyaq sizi. Adları çəkilənlər. Ruslan müəllim, Ruslan müəllim... Hansı sahə üzrə onlar da deyək? Ruslan müəllim. M1-çidir qardaş, ha? Bəli, bəli, M1-çidir. Özdə kifayət qədər özünün nailiyyətləri vardır. Hamısı gördüyünüz idmançılar demək olar ki, bu müəllimlərin sayəsində araya ərsəyə gəlmiş. Dostlar, müəllimlərinizi bir alqışlayın. Var olsunlar bu fədakar insanlar ki, sizin əziyyətinizi çəkirlər. Maşallah, elə deyənəm uşaqlara baxıram, bütün bölgələrimizdə olduğu kimi Coranboylu balalarında boynuna o qədər medallar asılıb, əllərində kubokları, titulları tutublar. Neynək, onda məşqçi müəllimlər özləri, öz sahələri üzrə bu cür balaları tanısınlar bizə. Zülfüqar müəllimdən başlayaq, mənə kabinə bura kesməyim. Buyurun. Sizi alqışlayıram, sizə xoş gəldin deyirəm, çox sağ olun. Yolçu verilişini biz izləyirik, çox belə dəfələrlə bölgələrdə imanslarımızı belə işıqlandırsınız, sizə minnətdarımızı bilirik. Mən də öz sahəmdə Coranboy rayonu idmançıları haqqında demək istəyirəm ki, mən özüm sərbəst güləşdən məşqçi müəllim işlərəm. Hal-hazırda burada indi bir qız tələbəm, yığma komandanın üzvüdür, burada iştirak edir. Amma özümün xobim olan MMA döyüşlərini mən keçirəm. Oğlum 5 qat dünya çempiondur, Nəcəfəliyev Ruslan. Dünya kəmərinin... Qardaş, oğlunuz. Bəli, dünya kəmərdir elə buradadır. Biri 2007-nin dünya kubokunun kəmərdir, bir də Türkiyənin qurduğumuz kəmərdir. Qardaş ölkəsində keçirilən yarışdır. Məndə Əliyev Nahiddir, hal-hazırda Suaş keçində qoruyan oğlandır. Əməliyyatçıdır, dünya çempiondur, 3 qat dünya çempiondur. Mahir müəllimdir. Burada olanlardan kim var? Burada olan Ruslandır. Mənim tələbəmdir, hal-hazırda indi məndən çin-çinə müəllim vəzifəsini çalışır Gənclər idmanlarəsində. Burada olanlar bunlardır. Bizim də bölmələrdə budur. Mənim balamdır, gül balamdır, dünya çempiondur. Dünya çempionudur bunlar balacalarım. Adlarında deyək zəhmət olmasa? Süleymanov Murazdır. Bunun adı, adını deyin əmbətdən. Cəfərov Xalik. Neçə yaşın var? 7. Uymuş yolla. 7 yaşı var. Bunlar mənim axırıncı örgətliyəm dünya çempionlarımdır. Bunlardan da qabaq çox tələbələrim olub. Olan yığma komandamın üzvü İsmailova Cənanədə hal-hazırda. Qız idmançılarımız da var orada. Zəhmət olmasa qız idmançılarımızı bir aralanın, dostlar, yol verin qabağa çəkək. Gəlin bura. Çox sevinirizə, halbı ki, bölgələrimizdə qız idmançıların sayı da artır, çox alır. 4 nəfər iştirak edir burada. Yəqin, bugün gələ bilənlər bu qədərdir. Bəli, bu qədərdir. Biri hal-hazırda prezidentimizin sərəncamı var, gözəl bir sərəncamı var ki, dünya və Avropa çempionları
ya ne testte ne kabiliyette imtihan vermesin, akademiye tələbəsi olsun. Bir tələbəm hal-hazırda oradadır ve London'da üzbordadır. Boksda yığma komandanın üzüdür. İsmailova Cananiye yığma komandanın üzüdür. 8 kiloda Güləşi Cananiye bir qat respor çempiondur. Bu tələbələrində mənim kickboksiyorlardır. Nazlı özü zona çempionudur. Təzə başlayıb. Rayon çempionlardır bunlar da məndə. Çok sağ ol mənim. Size hoş geldin deyirəm. Hoş günler bizə gələk. O idmançı qardaşımız, M1-ci qardaşımız gəlsin. Ruslan dedilər adı elə. Üzü kameramıza doğru deyana. Siz yetişdirdiniz tələbələrdən. Həm öz uğurlarınızdan, həm uğurlarınızdan biraz sadalayın. Demək olar ki, 2006'dan 2007, 2007 bu 2014'da gedər. Yəni 3 dəfə dünya çempionu olmuşam. Vəsait də sayədə 3 ildə keçdim. M1-dən yəni hazırlaşdım, güləşmişəm bilən. Vəsait idman növlərlə məşğul olmuşam. Əsas yəni vuruşdum kickboksdan, qaydaya söyüş M1 olub məndə. Bir də hansı sahədə idmançılar yetişdirirsiniz? Çox sahədə yetişdim, kickboks versiyasını hazırlaşdırmış uşaqlar. Kimlər var burada olan uşaqlardan uğurlar olanlar? Çünki Abdullah Məhrəm də bizə kans ki, bugünkü zalımızın ən legioner döyüşçüsüdür. Yəni 10 yaşı var, yəni bu öz yaşına karyera alıb. Halal olsun. Tağzaydan Muraddır. Bizim reska çempionumuzdur. Mən Mehdi Evrov, Kerambay rayonunda bölməsi üzrə məşqçi müəllim vəzifəsində işləyirəm. Bölməmiz gənc olmasına baxmayaraq artıq nailiyyətlərimiz var. Respublika birinciliyi mükafatçısı Məmmədov Ümid, Göyüşov Günhan, beynəlxalq turnirin qalibi Feyzeyev Elxan, Ümumli Lider Heydər Əliyevin xatirəsinə həsr olunmuş beynəlxalq turnirin qalibləri var. Əhmədov Rəvan, Böyük Şeyv Emin, yəni daha çox idmançılarımız var. Çalışırıq. Məşqlərimizi keçək. Çalışın, var olun müəllim. Həqiqətən var olun. Siz zəhmət olmasa gəlin, siz də tanıyaq. İsmailov Allah verdi. İsmailov Allah verdi. Göranboy rayonu idman məktəbinin məşqçi müəllimi. Hansı sahə? Ağır atletika sahəsi. Xatırlatmaq istəyirəm ki, ağır atletika Göranboyda və o cümlədən Azərbaycanda öz şanlı tarixin yaşamış. Bu məqsədlə mən xatırlatmaq istəyirəm, bizim çox güclü, nəticəli idmançılarımız var. Bunlardan Elvin Paşayev, Respublika çempionu. Bəli, Elvin Paşayev. Kim adı çəkilirsə bir əlin qaldırsın, zəhmət olmasa. Zəhmət olmasa, qabağı. Elvin Paşayev. Qulu zonu ilə neçə kilo qaldırır? 50 kilo bu idmançı talçok eləyib, bizdə talçok təkan deyirlər. 40 kilo rivok eləyib, birdən hərəkət eləyib. Nəticədə 88 kilo, 90 kilo nəticəndən. Bəli, bu idmançımız Respublika çempionu olubdur. Bundan əlavə Elşad Namazov. Reşat Namazov bizim Respublika ikincisi. Bir damcı bir damcı uşaqlardır. Xatırlatmaq istəyirəm ki, öz çəkisi 30 kilodur. Lakin bu idmançımız 40 kilo nəticə göstərərək 40 kilo talçok oyundan yuxarı tullanmaq buna deyirlər. Bəli, bəli. Bu nəticə ilə Respublika ikincisi olmuşdur. Bundan əlavə Rəhimov Əlizad 2005-ci il təvəllüdlü idmançımız. Bizim gələcəyimiz olan, uğurumuz olan idmançımızdır. Bu idmançımız da Respublika çempiondur. Əlimizdən gələn eləyirik ki, gələcəkdə Olimpiyada, Avropa yarışlarında bizi layiqincə təmsil edəsin. İlk öncə xoş gəlmişsiniz deyirəm Göranboya. Qızıl vaxtınızdan ayrıq bizi də dəyərləndirdiniz üçün. Çox sağ olun. Mən də Qasımov abi, özüm Göranboyun Göranlı kəndində yaşayıram. Ayaq müəllim dedi. Bəli. Kickboks üzrə həm də sərbəst güləş dərsləri keçirəm. Deməli, özüm də həm dünya kəmərinin sahibiyəm. Yetirmələrim də burada. Deməli, Musayev Ələddin 4 qat Respublika çempionudur. Həm də dünya deməli çempionatının mükafatçısıdır. Məmmədov Nazim az yaşlılar üzrə bəli, bəli. Belə görüm hələ. Zona çempionudur. Zona çempionu deməli İbrahim Nəhəsən Respublika çempionudur kickboksdan. Sonra deməli Namazov Azər Respublika çempionu və Respublika ikincisidir. Yəni yetirmələrimiz bunlardır. Bunlar bizim gələcəyimizdir. Həm də gələcəyin ordusu Azərbaycanın vətəndaşlarıdır. Bizim də borcumuz bunları yetişdirib Azərbaycana yaxşı vətəndaş və yaxşı əsgər yetişdirməkdir. Sağ ol, dəyərli qardaş. Çox sağ olun.
Hə, bərəkətli torpağın yetişdirdiyi bərəkətli idmançılar. Nailiyyətləri sadalamaqla qutarmır. Arxadan görəmə bu qədər medallı dostlarımız var. Qardaş, bunları da bir keçirdim önə bir tanıyaq görək. Aralarında dünya Avropa çempionları var imiş. Sizləri tanımadan getmək olmaz ki. Qısa olaraq siz öz nailiyyətlərinizi. İmam Əliyev Ülvi Bakı şəhərində qaydasız döyüş üzrə Avrasiya çempionatında birinci yeri layiq görmüşəm. Hamzeyev Sərdar Bakıda Azərbaycan qaydasız döyüş üzrə Avrasiya çempionu olmuşam. Avrasiya çempionu. Yolçu Sevanar, Məşqsiz Yallah Verdiyev, qaydası döyüşdə Bakıda keçirən Avrasiya çempionu. Kazım Əvvəldar, Almanya'da Stuttgart şəhərində dünya çempionu. Maşallah, dünya çempionu. Yaşı budadır? 14. Əla. Allah Verdiyev Zabil, Azərbaycanda keçirilən universal döyüş üzrə çempion birinci yeri. Əla, gözəl. Sənin aliyyətin var? Maşallah. Sənin adın nədir? Eşən. Nə? Eşən. Neçə yaşın var? 16. 16. Maşallah. Boya bak, bir tane koydururum kardeşin yanında. En azından özüme təskinlik tapım. Maşallahın var. Sen hansı idman növüdür? Boks. Boks. İnşallah sen de gələn dəfə gələndə nailiyyətlərindən tanış olarak. Söz? Hə. Uğurların boyun qədər uz olsun. Kardeşimize tanıyalım. Mürsala Pərviz. Mürsala Pərviz. 8 dəfə Azərbaycan çempion olmuş. Ne? 8 dəfə Azərbaycan çempion olmuş. Ey Allah, güzel. Ama bu yaxların müəllimlər dedi Gürcüstandan bu yaxında yarışdan qayıtmış. Nə yarışıydı? Beynəlxalq turnir idi, üçlü sanda üzrə. Beynəlxalq turnir idi. Orada nailiyyət nə oldu? İkinci yerə çıxdı. Allah, gözəl. Dostlar, sizləri tanımaq mənim üçün də çox xoş idi. Əminəm ki, sizin uğurlarınızla tanış olan hər bir vətəndaşımız eyni zamanda Goranboylular çox sevindilər, şad oldular ki, bu torpağın yetişdirdiyi belə dəyərli gülbalalar var. Gənclər, yeniyetmələr, idmançılar var. Ki, bəlkə də uğurlarınızdan çoxlarının xəbəri yox idi, indi bilmiş, eşitmiş oldu insanlar. Gəlin son olaraq da hazırda bizi ekran başında izləyən həm sizin idmançı dostlarınız, həmkarlarınız, həm bizim bütün tamaşaçılarımız, Goranboy əhli, hər kəsə əlimizi üzü kameramıza doğru qaldıraraq öz salamlarımızı çatdıraq. Beləcə, Goranboy səyahətimizin sonuna gəlib çıxmış olduq, əziz biz izləyənlər. İki veriliş boyunca qarşılaşdığımız rəngarəng görüntülər, tablolar, maraqlı insanlar həm televiziyamızın arxivində, həm də bizim yaddaşlarımızda həmişə qalacaq. Gələn həftə başqa yerdə, başqa eldə, obada, başqa məkanda, başqa insanların arasında görüşəcəyik. İzləməyi unutmayın. Gələn həftəyə qədər özünüzdən müğayyət olun.